Hər vaxtın xeyr Azərbaycan. Necəsiz? Ümid edirəm hər şey haldadır. Ümid edirəm hər şey qaydasındadır və sizlər də bacardığınız qədər layiq olmasa da, bacardığınız qədər yaxşısınız. Nəyə görə layiq olmasa? Çünki ona görə ki, siz bundan da möhtəşəminə, bundan da gözəlinə layiq bir millət vətəndaş xalqısınız. Amma təəssüflər olsun ki, İlham Əliyev bu günki Azərbaycanın anormal prezidenti. Bəli, məs Azərbaycan xalqını məhv edir. Bəs İlham Əliyev əslində bütün əmrləri kimdən alır? İlham Əliyevin əmrləri iki cəhaya bölünür. Birinci əmr ən böyüyü, ən böyüyü hesab edilən, eee, Rusiyanın prezidenti janab Putindən alır. Bu birinci əmridir. Tamam, bunu başa düşürük təxminən bilirik. Yaxşı, bəs ölkə daxilində Belə deyim, balaca yer dəyişmələr, qiymət artımı, yumurtanın qalxması, bilirsiniz ki, İlham Əliyev zaten bundan başqa heç nə bacarmır. Bu əmrləri bəs kimdən alır İlham Əmidarov oğlu Əliyev? Hoppa, sual elə burdadır. Çoxunuzun da məlumdur, məlum olmayanlara da mən deyim. Mehriban Əliyevadan, özünün həyat yoldaşından. Mehriban Əliyevadan əmrlər alır. Bu gün Azərbaycan içərisindəki bütün məmurların, nə bilim, nazirlərin əm istər şəhər müdirinlərinin, icra başçılarının və bütün məmurların yer dəyişməsi və Azərbaycan əhalisinə nəzarəti birbaşa İlham ə, üzr istirən Mehriban Əliyeva edir. Deməli burdan belə bir qənayətə gəlmək olar ki, İlham Əliyev doğrudan da elə debil dəli ya da ki bir manikendir, mənim dediyim kimi. Adam sadəcə olaraq kukladır, müqavva dayanıb durub orada, heç nə eləmir. Bax belə dayanıb, arada-ba belə dönüb eləyir. Dərlə Azərbaycanlılar, doğrudan da çox ağırdır və Adamın sadəcə Azərbaycan millətinin, xalqının, Azərbaycanda qalan insanların sadəcə və sadəcə halına yanmaq qalır. Görəsən bütün dünya Azərbaycan xalqının halına yanır mı? Bəs Azərbaycan xalqı özü öz halına nə vaxt yanacaq? Sağ olun.